İkinci Qarabağ müharibəsinin başlanmasının il dönümü ərəfəsində baş verən proseslər diqqət çəkir. Hər şey bir il əvvəl müharibə öncəsi vəziyyəti xatırladır. 2 sentyabr. Türkiyədə iki ölkənin hərbi hava qüvvələri Azərbaycanda xüsusi təyinatlı qüvvələrinin birgə təlimi başladı. Məqsəd döyüş əməliyyatlarının aparılması zamanı iki ölkə ordularının bölmələrinin qarşılıqlı fəaliyyətini təkmilləşdirməkdir. 6 sentyabr. Türkiyə və Azərbaycan hərbçiləri Laçında birgə təlimə başladı. Bunun işğaldan azad edilmiş ərazilərdə ilk və məhz dəhlizin keçdiyi Laçında olması diqqət çəkib. 7 sentyabr. Azərbaycan və Türkiyə Xəzərdə birgə təlimlərə başladı. Ankara dənizdə də Bakının yanında olduğunun mesajını verirdi. 12 sentyabr. Türkiyə-Azərbaycan təlimləri başa çatdı. Türkiyə-Azərbaycan və Pakistanın xüsusi təyinatlı qüvvələrinin Bakıda 3 qardaş 2021 hərbi təlimi başladı. 3 qardaşın təlimi 3 kontekstdə əhəmiyyətlidir. Birincisi, məkan olaraq Bakının seçilməsidir. İkincisi, təlimlərin başlanması vaxtıdır. Üçüncüsü, bütün ordunun yox xüsusi təyinatlı qüvvələrin təlim keçirməsidir. Məkanın Bakı seçilməsi Türkiyədən Pakistana qədər uzanan coğrafiyada formalaşan yeni ittifaqın mərkəzinin Azərbaycan olmasından qaynaqlanır, həm siyasi, həm coğrafi baxımdan. Avrasiyadakı geosiyasi dəyişiklikdə Ankara-Bakı-İslamabadın mümkün müttəfiqlik müqaviləsi gözlənləndi. Bunun üçün iki məkanda mövcud maneələri aradan qaldırmaq lazımdır. Türkiyədən Mərkəzi Asiyaya uzanan coğrafiyanı birləşdirmək üçün Zəngəzur dəhlizi açılmalı və Qarabağ üzərindən Bakıya kənar təsirlər ən azı minimuma endirilməlidir. Pakistanın bu xəttə qoşulması üçün Əfqanistan keçidinin təhlükəsizliyi təmin olunmalıdır. Pakistanın Taliban üzərində təsir imkanları Əfqanistan keçidinin təmin edilməsinə imkan verəcək. İstisna deyil ki, NATO ölkəsi kimi Kabildən çıxan Türkiyə Azərbaycanla birlikdə yenidən qayıdacaq. Zəngəzur dəhlizinin açılması istiqamətində hələ ki irəliləyiş yoxdur. Qarabağ üzərindən Bakıya qarşı kənar qüvvələrin təsir rıçaqları qalır. Üç ölkənin Azərbaycanda hərbi güc nümayişi iki hədəfə hesablana bilər. Bir, siyasi masada Bakının əlini gücləndirmək. 2. Hərbi müstəvidə məcbur etmə addımları atmaq. 3. Ölkənin məhz xüsusi təyinatlı qüvvələrinin birgə təlimi Azərbaycan ordusunun yenidən qurulmasında bu qoşun növünə üstünlüyün veriləcəyi planı ilə yanaşı cari dövrdə atıla biləcək mümkün hərbi addımlarla da bağlı ola bilər. Bu ehtimalı gücləndirən 2 amil də var. Birgə təlimlər 20 sentyabrda Vətən müharibəsinin başlama tarixindən bir həftə öncə bitir. Azərbaycanın hərbi rəhbərliyinin Türkiyəyə səfər trafiki intensivləşib. Üç qardaş təlimin başlandığı gün qərargah rəisi Kərim Vəliyev Ankaraya səfər etdi, ardınca Müdafiə Naziri Zakir Həsənov Türkiyəyə getdi, özü ilə hərbi hava qüvvələrin komandanını da aparıb. Baş verənlər 20 sentyabrdan sonra müəyyən gözləntilər yaradır. Bakı siyasi müstəvidə 10 noyabr razılaşmasının bütün bəndlərinin icrası tələbini yenidən gündəmə gətirə bilər. Erməni qoşunların Qarabağdan çıxarılması üçün ermənilərin qanunsuz postları istiqamətdə əməliyyatlar keçirilə bilər. Qarabağdakı separatçı terrorçuların Qondarma Müdafiə Nazirinin ərizəsi ilə istifa verməsi bu kontekstdə diqqət çəkir. Mümkündür ki, Arzumanyan baş verə biləcəkləri bildiyi üçün qaçdı. Erməni mənbələr isə bu dəyişikliyi separatçıların yeni ordu qurması ilə izah edir. Arzumanyan bununla razılaşmadığı üçün gedib, Erməni qoşunların səssiz getməsi erməni cəmiyyətinin ittihamları baxımından Paşinyana da sərf etmir, Rusiyaya da. Baş verənlər diplomatik imkanların işləmədiyini, bunun yenidən işlənməsi və müharibənin il dönümündə Qarabağda irəliləyişin olması üçün hərbi müstəvidə addımlara zərurət yarandığını göstərir.